Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Sentyabr ayının 7-də saat 08:30-da Laçın rayonu Ağanız kəndi ərazisində yol nəqliyyat hadisəsi baş verib. Sferaz xəbər verir ki, bu barədə Dövlət Sərhəd Xidməti məlumat yayıb. Hadisə nəticəsində Toyota markalı avtomobildə olan Əsocar Petroleum Qısiyə məxsus podratçı şirkətinin səməkdaşı Gözəlov Muxtar, İbiyev Məhəmməd və Qurbanov Anar müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralılara ilkin tibbi yardım göstərildikdən dərhal sonra Dövlət Sərhəd Xidmətinin tibbi helikopteri ilə həkimlərin nəzarəti altında Bakı şəhərinə təxliyəsi təmin edilib.